Hazırda 40 marşrutda kart sistemi tətbiq edilir. Bu xətlərin siyahısına 2 aydan sonra daha 30 marşrut əlavə olunacaq. Beləcə kart sisteminin işlədiyi avtobusların sayı 1000-dən çox olacaq. Nəqliyyat Nazirliyindən bildirilib ki, 10.000-dən çox kart vətəndaşlar tərəfindən artıq alınıb. Gündəlik 5-6.000 kart istifadədədir. Sistemdə işlər tam başa çatdıqdan sonra nəqliyyatda nağd ödəniş məhdudlaşdırılacaq. Bunun üçün 1500-ə yaxın avtobusda kart sisteminin işləməsi lazımdır ki, bu istiqamətdə də sürətli işlər görülür. Sistemdə işlər tam başa çatdırıldıqdan sonra nağd ödəmə dayandırılacaq. Nəqliyyatda ancaq kartla gediş-gəliş mümkün olacaq. Fərvanə Rəyimova, Hümbət Məmmədov, AzərTaç.